İkar ve Dedal hakkında efsane çoklarına məlumdur. Bu, qədim bir Yunan efsanesidir. Orada deyilir ki, ata ve oğul Dedal ve İkar günlerin birinde uçmak kararına gelirler. Ovladıkları quşların lələklərindən özlerine qanat düzeldirler ve semaya qanadlanırlar. Onlar quş lələklərini bir-birine qətranla yapıştırmışlar. Dedal ve İkar qətran məsələsini yaddan çıxararaq günəşə doğru uçurlar. Güneşin şüaları onların kanatlarının yapıştırıcı maddesi olan qətranı əridir və bəşəriyyətə hətta əfsanə şəklində olsa da bəlli olan ilk insan uçuşu faktı faziyə ilə sona çatır. Azərbaycanlı Dedal və İkarın günəşə nə qədər və nə zaman yaxınlaşa biləcəkləri mübahisəli ola bilər. Amma fizikanın, riyaziyyatın, iqtisadiyyatın qanunlarını nəzərə almadan təşkil edilən bütün uçuşlar hökmən faziyə ilə sona çatır. Azərbaycanda Dedalın kimliyini mübahisə üçün açıq qoyuruq. Amma İkar şəksiz Cahangir Əsgərovdur. Azal prezidenti Cahangir Əsgərov. Vacib deyil ki, bütün İkarlar Dedalın oğlu olsun. Həmin Yunan rəvayətində nəzərdə tutulmayan qaydada İkar Dedalın oğlu yox, ortağı, protejisi də ola bilər. Cahangir Əsgərov İlham Əliyevin protejisidir, həm də boş yerə yox. Cahangir Əsgərov onun ailə biznesinin nəhəng bir parçasını idarə edir, tənzimləyir. Lap qədim zamanlarda, deyək ki, məsələn 2003-cü ildə onu Canik adlı nökər adlandırmışdılar. Amma nökərlə maraqlanmağa dəyərmi? Bütün hallarda o, ağasının əmr və göstərişlərini yerinə yetirirsə, deməli, əmrlərin icrası deyil, mahiyyəti müzakirə olunmalıdır. Yəni, caniklik bir iş olmamalıdır əslində. İş onun idarəçiliyinə verilmiş dövlət əmlakı olan Azalda və sonradan həmin bu Azalın sökülə-sökülə, parçalana-parçalana şəxsi əmlaka çevrilməsindədir. Bir zamanlar Azərbaycandakı iqtisadi sistemi araşdıran beynəlxalq ekspertlər belə nəticəyə gəlmişdilər ki, bu araşdırma mənasız işdir və Azərbaycanda dövlət əmlakı ilə şəxsi əmlakın sərhədlərini ayırmaq mümkün deyil. Azal bu beynəlxalq heyrətin ən bariz nümunələrindən biridir. Bu dövlət konserninin ailə biznesi hüdudlarına daxil edilməsi hələ 90-cı illərdə Heydər Əliyevin prezidentliyi dövründə başlayan korrupsiya əməliyyatları ilə start götürüb. 1996-cı ildə fevralın 28-də Boeing şirkətinin icraçı direktoru Frank Schrons Heydər Əliyevə məktub yazaraq Azərbaycana Rolls-Royce mühərrikləri ilə təchiz edilmiş 2 ədəd Boeing 757-ni toplam 127 milyon dollara satmağa razı olduqlarını bildirmişdi. Bu razılıq məktubu o demək idi ki, hər təyyarə üçün 12 milyon dollar güzəşt edilirdi. Heydər Əliyev bu məktubdan sevincək olaraq müqavilə imzalamağa hazırlaşan baş nazir Fuad Quliyevi Azərbaycan dilini bilmədiyinə görə işdən qovdu. Onun yerinə isə belə görünür ki, Azərbaycan dilini ən mükəmməl şəkildə bildiyi üçün savadsızların yanında danışmağı özünə rəva görməyən Artur Rəsizadəni təyin etdi. Azalın prezidenti Ədalət Əliyev də qovub onun yerinə indiki Cahangir Əsgərovu təyin etdi. Boeing şirkətinin icraçı direktoru Frank Schrons da həmin ilin aprelində Heydər Əliyevə və onun nazir dəyişmələrinə heç bir dəxli olmadan işdən getdi. Cənab Heydər Əliyevin göstərişi ilə offshore şirkəti yaradıldı və həmin offshore şirkəti vasitəsilə həmin Boeinglərin hər birinə 75 milyon dollar ödəyərək Azərbaycana gətirdilər. İki təyyarədə 25 milyon dollara qədər korrupsiya qazancı əldə edildi. Elə bu vüsətlə də işə başlayan Cahangir Əsgərov qısa müddətdə etimadı doğrultmağa başladı. 2000-ci illər Azal dövlət konserninə aid olan əmlakın və əməliyyatların tədricən Əliyevlər ailəsinin şəxsi sərvətləri siyahısına daxil edilməsinə əsasən başlanıldı. Yəqin ki, sizlərdən hər biriniz jurnalist Xədicə İsmayılovanın məşhur araşdırmaları ilə tanışsınız.
Bunlardan bir qismi də ölkəmizin hava səltənəti ilə bağlı idi. Həmin araşdırmalarda təkzib olunmaz faktlarla sübut olunurdu ki, Azal əslində Əliyevlər ailəsinin aviasiya şirkəti olan Silkway şirkətinin Miskin əlavəsinə çevrilib. Silkway İlyuşin təyyarələrindən istifadə etməyə üstünlük verir. Görünür, bu İlham Əliyevin özünə yaxın rus dilli çevrələrdəki ləqəbinə uyğun olaraq seçilən kommersiya variantıdır. Axı Azaldan fərqli olaraq Silkway həm də hüquqi baxımdan onun ailəsinə məxsusdur. Üzərinə Heydər Əliyevin adı yazılan Binə Hava Limanında Azalın təyyarələrinə və uçuşlarına bütün yerüstü texniki xidmətləri Silkway həyata keçirir. Azalın müştərilərinin yeməyi də Silkway Holding-ə daxil olan şirkətlər tərəfindən təmin edilir. Azal artıq yük daşımaları ilə məşğul deyil. Bu gəlirli sahə Silkway-ə güzəştə gedilib. Hətta aeroportdakı duty-free dükanları da Silkway Holding-ə məxsusdur. 90-cı illərdə bərk gedən banklardan biri kimi tanınan Azal Bank belə günlərin bir günü heç kimin xəbəri olmadan özəlləşdirilərək Silkway Bank adlandırılıb. Günlərin birində bəlli olur ki, bu Silkway Bankda payların 29,8% İlham Əliyevin qızı Arzu Əliyevaya, 29,8% Cahangir Əsgərovun həyat yoldaşı Zərifə Həmzəyevaya, yerdə qalanı isə Silkway Holding-ə məxsusdur. Və Silkway Holding-in özü də prezidentin ailə üzvlərinə məxsusdur. Tamam kamal şəxsi mülkiyyətə çevrilə bilməmiş bəzi epizodlar üzrə heç olmazsa adı qalmış Azalın dövlətə də bir qəpik xeyri qalmayıb. Maraqlıdır. Gündən günə böyüdüyünü, inkişaf etdiyini lovğalıqla bəyan edən Azal ziyanla işləməkdə davam edir. 2011-ci ildə ziyanın bir qədər azaldığı elan edilsə də, kifayət qədər böyük olub. 63 milyon manat. 2012-ci ildə isə bu rəqəm 33,2 milyon manata düşüb. Məsələnin qəribəliyi ondadır ki, dövlət aviaşirkətinin ziyanı sərnişin qıtlığından deyil, bolluğundan yaranıb. Belə ki, hələ uzaq 98-ci ildə cəmi 833 min sərnişin daşındığı halda aviaşirkət 40,3 milyon manat gəlir əldə etmişdi. Ancaq 2007-ci ildə 1 milyon 526 min, 2011-ci ildə 1 milyon 394 min, 2012-ci ildə isə rekord səviyyədə 1 milyon 600 min nəfər sərnişin daşındığı halda Azal ziyan içində boğulur. Amma Cahangir Əsgərov borc və ziyan içində keyf çəkir. Silkvi işləyir, padşahın ailəsinə gedən gəlirlər tüğyan edir, Canik adlı nökər də o süfrənin qırıntıları hesabına şəxsi sərvətlərini artırır. Hələ 2 il bundan əvvəl ölkə mətbuatı iddia edirdi ki, Əsgərovun şəxsi zooparkında 4 baş fil, 2 baş zürafə, 1 cüt şir saxlanılır. Bu zooparkda Tanzaniya və Keniyadan gətirilmiş nadir quş cinsləri, o cümlədən vəhşi Afrika ördəkləri, qızılqazlar, qutanlar da var. Qızılqazların və qutanların nə qədər yüksəkliyə uçduqlarını bilmək olmaz, amma bəlkə Canik bunları ona görə alıb yığır ki, günün birində onların lələklərindən qanadlar düzəlsin. Bəlkə aradan çıxmaq lazım oldu. Niyə də yox? Dedalın qanadları onun işinə bir neçə dəfə yarayıb. 1979-cu ildə Yevlax aeroportunun cəmi 1 il rəisi işləyəndən sonra ona qarşı dövlət əmlakının talanması maddəsi ilə cinayət işi qaldırılır. O zaman Kənd Təsərrüfatı Nazirliyində işləyən atası onu bu zibildən xilas edir. Düz 10 il müxtəlif işlərdə gicəlləndikdən sonra gözlənilmədən uçub Aviasiya İşçiləri Həmkarlar İttifaqının sədri vəzifəsinə qonur. Burada da qısa müddət ərzində külli miqdarda dövlət əmlakına əl qoyulur. Bu dəfə ikinci Dedal onun işinə yarayır. Heydər Əliyevin oğlu İlham Əliyev ona qanad taxır və bu fəlakətdən də sovuşdurur. Atasına Canik mənim dostumdur deyir. Çünki Azalın İstanbul təmsilçiliyinə qondurmaq lazım gəlir. Amma qısa müddət sonra Türk polisi Cahangir Əsgərovu tanıyıb içəriyə tulluyur və yenə də Dedal işə qarışır. Cahangir Əsgərovu bu sistemdən bir dəfəlik rədd etmək istəyən Azal prezidenti Ədalət Əliyevi işdən kənarlaşdırırlar və Cahangiri onun yerinə qoyurlar. Və Cahangir də növbəti Dedalın zühuruna qədər üzərinə düşən işləri görməklə məşğuldur.
İndi o, İlham Əliyevin havadan korrupsiya işlerinin bir nömrəli təşkilatçısıdır. Bir qədər əvvəl qeyd edildiyi kimi, həyat yoldaşı İlham Əliyevin qızı ilə birlikdə Silkway Bankın təsisçiləri sırasındadır. Azal Sığorta adlı dövlət sığorta şirkəti də Silkway Sığorta adı ilə mənimsənilib. Burada Cahangir Əsgərovun iki qızının hər birinin 10,158%'lik payı, Silkway Holding'in 66,68% payı var. Azal Dövlət Konserninin isə 12% payı saxlanılıb. Gəncədə, Lənkəranda, Zaqatalada toplam büdcə dəyəri 150 milyon dollar olan aeroportların tikintisi də Cahangir Əsgərov və İlham Əliyev ailəsinin ortaq olduğu Silkway Construction şirkəti ilə başa çatdırılıb. Bütün hallarda isə dövlət əmlakının özəlləşdirilməsi, bu halda yəqin ki, mənimsənilməsi üçün hərrazlar keçirilməyib. Böyük büdcə layihələrinə əl qoyulması üçün də tenderlər elan edilməyib. Sadəcə olaraq mənimsənilib. Və salam. Çünki İkarla, Dedala qanadlar lazımdır günəşə doğru uçmaq üçün.